Rüşvət və korrupsiya ittihamı ilə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həbs edilən Ağstafa rayon icra hakimiyyətinin keçmiş başçısı Nizaməddin Quliyevin Nərmanov rayon məhkəməsinin hakimi işləyən oğlu Ramin Quliyevlə bağlı məlumatlar yayılıb. Nərmanov rayon məhkəməsindən bildirilib ki, Ramin Quliyevin hakim kimi icraatında olan işlər əlindən alınıb və məhkəmənin digər hakimləri arasında bölüşdürülüb. Məsələni dəqiqləşdirmək üçün Moderna saytı hakim Ramin Quliyevlə əlaqə saxlayıb. Quliyev sayt açıqlamasında mətbuata danışmaq istəmədiyini bildirib. Stat, mən çox üzr istəyirəm, amma indi heç bir mətbuat qurumuna danışmaq, açıqlama vermək, suallarını cavablandırmaq istəmirəm. Xahiş edirəm, imkan verin, öz dərdimizi çəkək, dərdimizə çarə tapaq. Statın sonu.